Ermənistan Xarici İşlər Nazirliyinin 1990-cı ilin yanvarında Bakıda Ermənlərə qarşı qırğının törədilməsi ilə bağlı əsasız bəyanatı bu ölkənin hələ də uydurma propaqandadan əl çəkmədiyini, xalqlar arası nifaq və düşmənçiliyi qızışdırmaq niyyətini göstərir. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva deyib. Ermənistan Xarici İşlər Nazirliyinə xatırladırıq ki, 1948-1953-cü illərdə Ermənistan Sovet Sosialist Respublikası ərazisindəki tarixi etnik torpaqlar ondan kütləvi sürətdə deportasiya edilən 150 minədək azərbaycanlı Ermənistan SSR-inin 24 rayonu və İrəvan şəhərindən zorla Azərbaycana köçürüldü. Eləcə də Ermənistanın 1980-ci illərin sonunda Azərbaycana qarşı əsassız ərazi iddiaları, Azərbaycanın keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətindəki şovinist təfəkkürlü ermənlərin aqressiv separatçılıq fəaliyyəti, SSRİ rəhbərliyinin bu fəaliyyətə dəstək verməsi, yüz minlərlə Azərbaycanlının növbəti dəfə zor gücü ilə və qəddarcasına er Ermənistandan deportasiya edilməsi Azərbaycanda Sovet hakimiyyətinə qarşı hərəkətin genişlənməsinə təkan verdi. Məs ümumxalq hərəkətinin qarşısı almaq və Azərbaycan xalqının müstəqillik əzmini qırmaq məqsədi ilə 1990-cı ilin yanvarın 19-undan 20-sinə keçən gecə ölkəyə yeridilən Sovet ordusu beynəlxalq hüququn normalarını, keçmiş SSRİ və Azərbaycan SSR-in konstitusiyalarını kəbucasına pozaraq dinc əhaliyə qarşı görünməmiş qırğın törətdi. Lakin 1990-cı ilin yanvar hadisələri Azərbaycan xalqının müstəqillik əzmini qıra bilmədi və ölkəmiz dövlət müstəqilliyini bərpa etdi. Bu gün Azərbaycanın müstəqilliyi və suverenliyi bütün beynəlxalq ictimaiyyət tərəfindən birmənalı şəkildə tanınır və dəstəklənir. Ermənistan Xarici İşlər Nazirliyi bu kimi uydurma təbliğat xarakterli məlumatlar yaymaqla tarixin Azərbaycanın dinc əhalisinə qarşı həyata keçirdiyi soyqırımı, etnik təmizləmə siyasətini, Xocalı şəhərində bir gecədə 613 mülki şəxsi vəhşicəsinə qətlə yetirdiyini, 30 ilə yaxın müddət ərzində 1 milyondan çox Azərbaycanlının fundamental hüquqlarını kobudcasına pozduqlarını gizlətmək məqsədini güdür. Bölgədə bütün hərbi əməliyyatların dayandırılmasına dair 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatın imzalanmasından sonra sülh və təhlükəsizlik, tərəqqi şəraitində birgə yaşayış fikirlərinin təşviq olunması əvəzinə rəsmi Yerivanın uydurma əsaslarla düşmənçilik propaqandasını davam etdirməsi təəssüf doğurur və bu ölkənin əsl niyyətini üzə çıxarır. Azərbaycan Xarij İşlər Nazirliyi Ermənistan Xarij İşlər Nazirliyinin əsasız ittihamlarını rədd edir və bu ölkəni 10 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il tarixli üçtərəfli bəyanatları ilə üzərinə götürdüyü öhdəliklərə uyğun olaraq və beynəlxalq hüququn aliliyi prinsiplərindən çıxış edərək davranmağa çağırır.